Çim süs çekmiş. Ne kullanmış? Demin üstüne sigolaya bakın. Her aşağısı koymuyor. Tamamıyla sahtı yoksa çeşitli de sahtı ya. Kamerada var. Kamera hərəkətləri yadınızda saxlayın, canlı yayımdır. 5 qadından qorxublar. 5 qadından qorxublar hərəkət saxlatdırırlar. Biz gəzirik. Nəyinə məliyik ki? 5 nəfərdən bizim övladlarımızdan belə qorxursa hakimiyyət. Bəs bu xalq nəyə qoracaq? Xalq nəyə gözləyir? Başa düşdüm da siz kimə müraciət edirsiniz? Heç kimə biz gəzirik. Gəzirik də gəlin ona niyələr aksiya keçirtmir ki eləmir. Gəzirlər də min. Babala ondan da çox adam gəzir də. Dedim yığışdır da sənə onu. Hansı çək yerə sındı? Yaxınlaşma. Soparırsan. Niyə? Göstərəm, şunu göstərəm. Göstərir. Telefonumu kim baxdı? Qarın adı mənim. Niyə tapdın?